Çəkərsən? Salam dəyərli izləyicilərim, hər vaxtınız xeyir olsun. Bu pianola nə öyrəndim, nə də ki, bunu bağlamaq öyrəndim. Əziz izləyicilərimiz, sizə hal-hazırda göstərəcəyimiz ev birisi adıdır. Zabrat 307 nömrəli məktəbin tam yaxınlığı. Evimizin maşallah olsun çox müsbət yerləri var ki, bir-bir hamısını deyəcəyik sizə. Hal-hazırda qonaq otağından başladıq. Əziz izləyicilərimiz, evimizin birinci sənədi kubca, ikincisi mərkəzi kanalizasiya, üçüncüsü isə tam mərkəzi bir yerdə yerləşir. Şəxsi tikilidir. Fundamentindən tutmuş ta ki, çerpiçya şiferinə qədər. Evimiz dairəvi cütdaş. İstili sistemi kombi, kondisionerimiz qalacaq. Təbii ki, müəyyən əşyalar da indi ev sahibi ilə danışmaq lazımdır. Qiymətimiz 115 min əziz dostlar. Və bunu da videonun ilk saniyələrində sizə qeyd edeyim ki, bu evə gələn, siz düşünün ki, əziz dostlar, yer məsələsini heç vaxt, yəni qüsur olaraq görə bilməz. Çünki tam şəkildə mərkəzi bir yer, mərkəzi küçə, mərkəzi kanalizasiya, təbii ki, şəxsi tikilidir və evimiz görürsünüz ki, dəhliz sistemlidir. Daxil olarkən sağda birinci bizim hamam sanuzelimiz, mətbəximiz, yataq otağımız, həmçinin yataq və qonaq otağı. Ümumiyyətcə evimiz 3 otaqdan ibarətdir əziz dostlar. Kvadratımız isə 100 kvadratdır. Stil sistemi kombidir. Adətən uyğun olaraq təbii ki, kombimiz qalır, mətbəx mebelimiz qalır, bildiyimiz qədər kondisionerimiz də qalır. Evimizin yan hissəsində də ki, yəni olduqca torpaq sahəsi geniş olan bir məsafə var ki, istəsəz də gələcəkdə oranı əldamı kimi istifadə edə bilərsiniz dostlar. Mətbəx mebeli də həqiqətən çox qəşəngdir. Yəni bunu da vurğulayaq. Bu isə bizim bir yataq otağımızdır. Əziz dostlar, həqiqətən daha son vaxtlar Allaha çox şükür ki, yəni çəkdiyimiz evlərin əksəriyyəti demək olar ki, dəyərindən aşağı qiymətlər olduğu üçün daha özüm yoruldum ki, jackpot sözünü işlətməyə. Amma əminliklə deyə bilərəm ki, bu evdə, yəni o evlərə bərabər olacaq bir evdir. Evimiz çox təcili satılır. Ünvanımız Zabrat 307 nömrəli məktəbin tam yaxınlığı. Yəni Zabratın o ki, tuneli çıxan var 307-yə. Oradan buranın məsafəsi 200 metr olmazdı əziz dostlar, yəni düşünün. O dərəcədə yaxın. Diaqnostikanın isə məsafəsi cəmi 50 metr, 60 metr. Evin də asfaltla məsafəsi 15 metr. Yer hissəsi görürsünüz ki, isti poldur. Bir daha qeyd edirəm, evimizin stil sistemi kombidən ibarətdir, şəxsi tikilidir. 2.1 sot, sənədimiz isə kubcadır. Bir dənə keçək evimizin çöl hissəsində sizə göstərəm əziz dostlar. Qazı, suyu, işığı hər biri qüsursuz və fasiləsizdir. Qiymət 115 min, real alıcıya da ev sahibi tərəfindən real qiymət endirimi olunacaq. Gördüyünüz o hissə isə əziz dostlar, əl damıdır. Maşın çox rahat şəkildə həyətinə daxil ola bilir. Şiferi bir dənə zəhmət olmasa hündürdən göstərək. Çerpiçyadır, görürsünüz əziz dostlar. Sağı solu sıx yaşayışdır. Qiymət 115 min, mərkəzi kanalizasiya, mərkəzi küçə və bir daha qeyd edirəm ki, əziz dostlar, evimizə gələn müştəri, yəni görəcəyi heç bir qüsur, nöqsan ola bilməz bu ev baxımından. Evi bəyənməsəz belə, bax, yəni bəyənməyəcək də hal deyil, maşallah olsun ki, tam təmirlidir. Yəni bəyənməsəz belə yolu, mərkəzi yerdə yerləşməyi sizə evin bəlkə də hər hansısa bir nöqsanı varsa, həmin nöqsanı müsbətləşdirəcəyini, o dərəcədə tam şəkildə yaxın yola və marşruta, Zabratda, Ayxan marketə, hamısına birbaşa yaxın bir məsafədə əziz dostlar. Uzun sözün qısası, həqiqətən tələsin, bu ev qalası evlərdən deyil. Siz də evinizi torpağı satmaq istəyirsə, səhifədə qeyd olunan nömrələrlə mütləq əlaqə saxlayın ki, çəkilişini edib satışına köməklik göstərək. Sağ olun, sağlıqla qalın.